Bakının Qaradağ rayonunda məcburi köçkünlər üçün salınmış Qobu Park 2 yaşayış kompleksinin açılışı olub. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayev və Paşa Holding şirkətinin nümayəndəsi layihə rəhbəri Kamil Əliyev, Dövlət başçısı Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya kompleksdə yaradılan şərait barədə məlumat veriblər. Zəngilan rayonunun məktəbi, əsas məktəbi Zəngilan rayonudur, amma digər köçkün məktəbləri də burada olacaq. Adətən 3-4 məktəb yerləşdiririk. Məktəb bəli, bir binada. Bütün qəsəbələrdə bu cürdür. 780 yerli şagird yerli məktəbdir. Ona görə də hamısı burada yerləşirlər. Bir simində də fəaliyyət göstərir. İbtidai sinifdir. Birinci siniflər üçün də tam hazır vəziyyətdədir. Məktəb çox keyfiyyətlidir, siniflər çox müasirdir. Müasir, işıqlı, dəhliklərlə əmək otağı üçün. Tam şərait yaradılıb. Hərbi sinif cənab prezident. Hərbi hazırlıq üçün sinifdir. Bütün avadanlıqları var. Çox geniş kitabxanaları var, idman zalları çox genişdir. Bura akt zalıdır, cənab prezident. Burada genişdir, biz də burada görüşlər keçiririk. Həm görüşlər keçiririk, həm müəllimələr. Birinci yaşayış kompleksində də məktəb var. Bəli, bəli. Bura stalovdur, bəli. İdman zalı, cənab prezident. Cənab prezident, çox işıqlı, çox geniş. Çox böyük, geniş, bəli. İdmana da həvəslidirlər, bu barədə də nəzər yetiririk. Qobu Park 2 yaşayış kompleksinin ərazisində uşaq bağçası da fəaliyyət göstərəcək. Bağça ilə tanışlıq zamanı Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya məlumat verilib ki, 220 yerlik uşaq bağçası lazımi inventarla təchiz olunub. Bağçada çox müasir, çox işıqlı, rəngarəng. Hazırda Qobu Park 3 yaşayış kompleksində tikinti işləri sürətlə davam etdirilir. Bu yaşayış komplekslərinin inşası Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilir. Mühtərəm cənab prezident, icazə versəz məruz edim. Sizin tapşırıq və tövsiyələrinizlə özəl sektor tərəfindən çox böyük tövbə verilibdir məcbur köçkünlərin yaşayış tərzini düzəltməkdən ötəri. Təbii ki, Mehriban xanımın nəzarəti altında olubdur bunlar hamısı. Birinci Qobu Parkda 1026 ailə artıq məskunlaşıblar. Düyünləri ikinci Qobu Parkda artıq 1300 ailə məskunlaşacaq. Bəli, bu ikinci layihəmizdir. Yox, o üçüncü layihəmizdir. Burada neçə bina var? Burada deməli 11 bina var, 1300 ailə yerləşir. 780 yerlik məktəbimizdir, 220 yerlik də bağçamızdır. Bu da üçüncü növbəti, bəli, mart ayına nəzərdə tutulub təhvil verilməsi. Allah qoysa bu parkda da 1306
Məcbur köçkün ailəsi yerləşdiriləcək təbii ki sizin nəzarətiniz altında. Eyni məktəb, bağça. İcazə versəz təşəkkür eləyərdim Mehriban xanıma ki bu gözəl layihəni məcbur köçkünlər üçün çox vacib olan bir işdir. İkinci qovu park tamamilə müəyyənləşib. Tamamilə müəyyənləşib. Bəli, hamısı bölünüb, bəli, hamısı. Ancaq deməli yataqxanalar, məktəblər ancaq Bakıdan, bəli. Mehriban xanım, siz olduğunuz yataqxana 4 saylı odlar da köçürlər. Artıq onlar hamısı siyahıya alınıb və bütün lazım olan proseslər görülübdür. Qısa müddətdə məskunlaşacaqlar. Bu deməli çotaqlı mənzillərdir. Cənab Füzi, çox geniş, çox işıqlı, çox keyfiyyətli yenə də yanaşılıbdır. Eyni qaydada da Cənab Füzi, bəli. Sonra dövlət başçısı və birinci xanım Xocalı rayonundan olan məcburi köçkün şəhid ailəsi Fəridə Cabbarovanın mənzilində oldular. Bu 4 otaqlı mənzildir, cənab prezident. Sizin tərəfinizdən hədiyyə olunmuş, tam qurulmuş, mebellə təchiz olunmuş mənzillərdir. Şəhid ailəsinə təqdim olunubdur. Əslən Laçınlıdırlar, amma Xocalıda qeydiyyatdadırlar, Xocalıda yaşayıblar. Əri döyüş zamanı vəfat edib, qəhrəmancasına. 2 oğul evladı var, gəlini var, 2 nəvəsi var. Bu da qardaşıdır. Bildirildi ki, 4 otaqlı mənzil bütün mebellərlə təchiz edilib. Daha sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Fəridə Cabbarovanın ailə üzvlərlə görüşüb söhbət ediblər. Sağ olun. Birinci evdə birinci qonaqsız olduğunuz üçün çox təşəkkür edirəm. Xəbər verin. Əlaqəsiz oldu. Qeyd elədiyiniz kimi. Fəridə Cabbarova. Dediyiniz. Sözlər bizə sağ olun. Verir. Bizə ruh verir ki, biz sizin dəstəyinizlə, köməkliyinizlə Qarabağı azad eləyəcəyik. Sizin hər bir əmrinizdə, səhhətimdə problem olsa da, mən hazıram sizin əmrinizdə. Sağ olun. Ama ne diyecektin? Bir daha gör da. Ne diyecektin? Dedim. Baba peşin diyorum. Yavaş olsun yavaş olsun. Çox sağ olun. Allah razı olsun. Təşəkkür edirik. Sağ olun.